Dostlar, bu günün tam yeni saytını sizə təqdim edirəm. Deməli, saytın linki videonun rəylər qismində yerləşdirilib. Videoya başlamazdan əvvəl onu qeyd etməliyəm ki, videoda göstərilənlər yatırım tövsiyəsi deyil, reklam xarakterli video deyil, videoda heç bir yatırım tövsiyəsi edilmir. Qeydiyyat zamanı birinci xanaya elektron poçt ünvanı, ikinci, üçüncü xanalara sayta giriş parolu, dördüncü, beşinci xanalara isə ödəniş parolunu yazaraq qeydiyyat olunur. Mənim əvvəlcədən qeydiyyatım olduğu üçün bir daha yenidən qeydiyyat olmuram dostlar. Qeydiyyat zamanı heç bir bonus verilmir. Burada mənim 10 dollar yatırım etdiyim və 1 dollar 50 sent qazandığım göstərilib. Deməli, burada gəlirsiniz, 10 dolları seçirsiniz və 45 günü seçirsiniz. Gündəlik 1 dollar 56 sent olur. İstəsəniz dəyişə də bilərsiniz. Məsələn, bunu eləyə bilərik. Tutaq ki, mən bura yazıram 20 dollar, 45 günə gündəlik 3.12 dollar verir bu formada. İndi mən 10 dollar depozit etdiyim üçün hər dəfəsində 10 dolları vurmalı oluram və burada bahis bölməsinin üzərinə basıram. Gördüyünüz kimi, 10 USDT 45 günlük hissə təsdiqləndi yazır və ikinci səfər 1 dollar 50 sent almaq üçün bunu etdim. Çıxarış üçün geri çəkilmək düyməsini sıxırsınız. Burada bizə lazım olan hissə BEP20 USDT hissəsidir. Para çəkmə adresi bölməsində o USDT BEP20 adresini kopyalayıb həmin xanaya yerləşdirirsiniz. Dostlar, çəkiləcək miqdar bölməsinə tümü basırsınız. Güvənlik şifrəsinə də bayaq təyin etdiyimiz sayta giriş parolunu yazıb onaylamağa basmağımız lazımdır ki, çıxarış uğurlu alınsın. Gördüyünüz kimi çıxarış uğurlu oldu. 3-5 dəqiqə ərzində hesaba pul gəlir. Depozit üçün də eyni qaydada bu hissədə yenidən şarj et bölməsi yaradıblar. Burada 5 növ yatırım üsulu var. USD TRC20, USD BEP20, USDC. Dostlar, internetimdə biraz problem olduğu üçün. BEP20, TRX, BNB və USDT, USDC BEP20 formatında. Mən USD TRC20 istifadə etdiyim üçün bunu göstərirəm. Daxil olan zaman qarşımıza bir USD TRC20 adresi gəlir. Həmin adresi kopyalayıb depozit etdikdən sonra sayta qayıdıb şarj tamamlandı deyə basmaq lazımdır ki, 1-3 dəqiqə ərzində depozit təsdiqlənsin. Gördüyünüz kimi aşağıda da qeyd olunur bunlar. Bir də dostlar, yönləndirmə proqramı bölməsində bizim dəvət linkimiz və dəvət kodumuz yerləşdirilib. Həmən dəvət linki və dəvət kodu vasitəsilə aşağıda göstərilən qaydada səviyyə 1-dən 13%, səviyyə 2-dən 3%, səviyyə 3-dən 1% komanda gəlir qazancı əldə etmiş oluruq. Bir də pulun gəlməsinə baxdıqda artıq biz görə bilirik ki, bizim 1 dollar 50 sentimiz göndərilib və yoxlama mərhələsindədir. Sağ olun, sağlıqla qalın.